Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Kommunikasiya Sektorunun müdiri Arzu Məmmədzadə bizimlə birbaşa bağlantıdadır. Biz ondan elə bu barədə soruşacağıq. Arzu xanım, salam, sabahınız xeyir olsun. Sabahınız xeyir, salamlayıram. Biz sizə elə ilk sual olaraq bundan başlamaq istəyirik. Prezidentin yeni sərəncamı neçə nəfərə şamil olunacaq? Sərəncam ümumilikdə 3000-ə yaxın şəxsə şamil olunacağı Bəli. Gözlənilir. Onlardan 30-u 2-ci Dünya Müharibəsi iştirakçısıdır. Bəs ümumiyyətlə bu sərəncamın əhatə dairəsinə düşən şəxslər yardımı almaq üçün quruma, hansısa quruma müraciət etməlidirlər, yoxsa buna ehtiyac yoxdur? Vətəndaşlar, bildirim ki, heç bir quruma, heç bir yerə müraciət etmədən onların bir neçə gün ərzində, təqribən may ayının 9-una qədər bank hesablarına ödənişlər köçürüləcəkdir. Bu sərəncam bildiyiniz kimi 41-45-ci illərdə 2-ci Dünya Müharibəsində iştirak etmiş şəxslərə, həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul arvadlarına, arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif olunmuş şəxslərə şamil edilir. Çox gözəl. Bəs hansı, hansı müddətə bəli ala biləcəklər bu yardımı? Əsas sual həm də budur. Üzr istəyirəm, eşidə bilmədim sizi. Hansı müddətə ala biləcəklər bu yardımı? Bayaq dediyim kimi, may ayının 9-una qədər artıq bütün ödənişlər ödəniləcəkdir. Aydındır. Təşəkkür edirik ətraflı məlumata görə. 30 nəfər dedi də, 30 nəfər ikinci müharibəsi iştirakçısı var. 3000-ə yaxın şəxs ümumilikdə qalanları onların ailə üzvləridir və yaxud da digər müvafiq bu kateqoriyadan olan şəxslərdir. Xeyriyyə xəşiyyəsiz inşallah.